cinayet işlerini gizledip açmırlar. Açmadılar da. Neçə aylardır ki cinayet işi gizlendi. Kanalımıza Ağcabəd rayon sakini Əbülfəz Axundov müraciət edərək deyir ki, onun oğlu Ramil Axundov özünü asaraq intihar edib. Ata oğlunun intihar səbəbini indiyənəcən bilmədiyini və məsələ ilə bağlı baş müstəntiq Elşad Ağalarovun ona mərhumun telefonuna baxıldıqdan sonra biləcəyini deyib. Daha sonra müstəntiqin ona əxlaqsız video telefondan göstərdiyini bildirir. Şikayətçi onun oğlunun telefonunda olan məlumatları ona göstərmədiklərini və hər şeyin nəzarət altında olduğunu deyərək işi bağladıqlarını deyir. Vətəndaş ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən Ağcabədi rayonundanam. Adı da Əbülfət Vəlioğlu. Mənim evladım 2021-ci ilin 2-ci ayı ayın 13-cü günü intihar etmişdi. Amma bu intiharın səbəbini hələ də mən bilmirəm. Ağcabədi rayonunun prokuraturiyası Salman Səmədov, onun müstəntiqi Elşad Ağalarov cinayət işlərini gizlədib. Açmırlar. Açmadılar da. Neçə aylardır ki cinayət işi gizlənir. Bilinmir nədir, səbəb nədən ötürdü. Ancaq deyirlər öz-özünü açıb. İnsan öz-özünü aça bilməz o adam. O adam savadlı bir insandır. Mənim evladım Axundov Ramil Əbülfət oğlu pedagoji məktəbin həmkarlarının gənclərin sədri idi. Həmkarların müavini idi. Və eyni zamanda Heydər Əliyev fondunun könülçüsü idi. Fevqatdan ötəri. Və eyni zamanda Qida və Təhlükəsizlik Nazirliyindən onu könüllü işə götürdülər. Sertifikata görə. Və asan xidmətdə işləmiş bir insandır. Bütün tədbirlərdə iştirak eləmiş, sabahlı, ağıllı bir insandır. Ancaq bu səbəb bilinmir ki, mənim evladım niyə özünü açıb? Nədən ölçü özünü açıb? Mənə əvvəl Elşad Ağalarov, baş müstəntiq, iş başlayanda 2021-ci ilin 2-ci ayı, 3-cü ayıydı. Mən bundan soruşanda ki, bu nədir? Dedi ki, ancaq telefon atılandan sonra bilinəcək. Aradan bir xeyla keçdi. Mən bir də getdim. Ayda bir dəfə də mən elə çox getmirdim. Ona görə elə çox onlar istəmirdi gedim. Dedi ki, telefonun riskinin gəlməsində sənin baxmağın ehtiyac deyil. Orada elə şeylər var ki, sən baxmaya bilərsən. Mənim oğlumdan artıq mənə nə ola bilər ki, mən ona baxmayam, eşitməyəm. Və sonra bir dəfə də getdim, diskidən ötəri ki, bəs bu diski nədir, nə tər olacaq? Diski, diski gəlib. Diskinin gəlişinə getmişəm, diskinin səsini mənə eşitdimirlər. Mənə SMS şəkilləri göstərirdi, üzr istəyirəm, bağışlayın bütün qalqdan. Mənə Elşad Ağalarov, seks göstərir. Gör, buna qədər harınlamış, nə qədər dövləti saymayan bir insanlardır bunlar. Bunlar bir belə dövlət saymır, bir belə heç nəyə baxmayan insanlardır da. Heç nə saymırlar bunlar. İndiyə qədər o yer yoxdur Azərbaycanda yazmayam. O yer yoxdur ki, yazmayam. Ancaq heç bir kəs mənə kömək eləmir. Hamı deyir ki, nəzarət altındadır. Ancaq bu nəzarət bilmirəm nədir. Nə nəzarət altında ola bilər? İş nəzarət altındadırsa, 6 aydır iş gedir, 6 aydır. Amma heç bir şey nəzarət altında olmadı. Şu bağladılar, mənsiz. Gör bunların bildiyinə bax. Gör bunlar necə deyirlər, bu dövlət üçün yox, özləri üçün oxuyublar. Hüquqi varis məni yazmaq üçün əvvəldən yazmadılar məni. İşin bağlanmağına 15-20 gün qalır, mən hüquqi varis yazdım. Mən də başım çıxmadı, hüquqi varis. Amma mən başqa şeyə qol çəkmədim orada. Bir dənə ərizə yazmışam oradakı şikayətim var mənim. Ondan başqa heç nə. Bu nədir işi bağlayıblar? Nədirdir bu dövlət? Nədir bu dövlətin qanunu pozulur? Mən bilirəm nədir. Mən gör hara yazmışam bunu. Baş prokuraturaya. Azərbaycan Respublikasının baş prokuraturasına. İnsan hüquqları, Milli Məclis, Prezident, Vice-Prezident, Prezident Administrasiyasının iş birliyi rəisi. Bunlara mən o gün sanamışam, 60 neçə ərizə yazmışam. Yaxşı, mən vətəndaşam. Mən vətəndaşam, Azərbaycan vətəndaşıyam. Əgər vətəndaşlığımı mən
Mənim vətəndaşım bunlar bilirsələr, bir belə ərzə də bunlar heç bir vətəndaşa kömək eləmək istəmirlər. Niyə istəmirlər? Mən bilirəm, prezidentin başı qarşıb Qarabağa. Amma bir iş var burada. Bunlar da ondan istifadə edir. Bu vəzifəli şəxslər ondan istifadə edirlər. Prezidentin başı qarşıb. Sən Azərbaycanlı Qarabağı nə üçün alırlar? Niyə alırlar? Kimin üçün alırlar? Kimin üçün alırlar bu Qarabağı? Bizim üçün? Bizim bu işimiz düzəlsin hələ. Düzəlsin bu işimiz. Buradakılar Qarabağ fitirəsmirlər. Buradakılar pul fitirəsir bu nazirlərin çoxu. Bəzi prokuraturiyanın hamısı pul fitirəsir. Elə bir heç Azərbaycanlı deyirlər. Bu vətəndən deyirlər bunlar. Bunlar bu vətəndaş deyil bunlar. Ancaq gəlib oturublar burada yığıb. Hansı ölkədənsə çıxıb gedir gəlir ölkəyə. Mən bilmirəm. Burada izahatlar var. Bəzi adamların izahatları var burada. Elə bir izahat alıb ki, elə bir içində qaparıb ki, adi bir çoban üç qoyunsan onu çəlimlə tapır. Bunlar onunla da pis iş görürlər. Ancaq pul fikirləşirlər, ancaq özlərin. Ona görə də mən burada tələb eləmişdim ki, mənə diskini eşitdirin. Bu diskini mənə niyə eşitdirmirlər? Heç nə yoxdursa diskidə, diskini mənə eşitdirsə, burada nə var? Nə var ki burada? Nə var burada? Mən prezidentdən xahiş edirəm. Yenə də xahiş edirəm. Cənab prezident, çörün arxaya baxın. Hamısı sizin adınızla, prezidentin qanunu, prezidentin sərəncamı, prezidentin sözü. Çörün arxaya baxın, xahiş edirəm sizdən.